Araşdırmalara görə gülmək ürək sağlamlığı üçün faydalıdır və infarkt riskini azaldır. Kardiologiya mütəxəssisi professor doktor Fethi Qılıç Aslan bu sözləri ilə gülməyin əhəmiyyətini vurğulayıb. Gülmək infarkt riskini azaldır, enerji verir və tək bədənimiz üçün deyil, həm də ruhumuz üçün faydalıdır. Araşdırmalar infarkt keçirmiş insanların daha az güldüyünü aşkar edib. Qeyd edək ki, Yaponiyanın bir şəhərində sırf infarkt riskindən qorunmaq üçün gündə bir dəfə gülmək məcburi edilib.